Ali və orta ixtisas təhsil müəssisələrinə sənəd qəbulu zamanı bəzi abituriyentlər öz elektron ərizələrini sənəd qəbulu komissiyalarına gedərək təsdiq etməlidirlər. Bu gün tələb olunan sənədləri və sənəd qəbulu komissiyasının ünvanlarını göstərəcəm. Dövlət İmtahan Mərkəzinin rəsmi səhifəsinə daxil oluruq. Abituriyentlərin nəzərinə səsən daxil olaraq sənəd qəbulu komissiyalarının tələb etdiyi sənədləri göstərəcəm. Tələb olunan sənədlər üzərinə vurmaqla hansı sənədlərin lazım olduğunu burada görə bilərsiniz. Və Dövlət İmtahan Mərkəzinin Bakıda yerləşən inzibati binaları və eyni zamanda sənəd qəbul komissiyalarının ünvanlarını burada yazısının üzərinə sıxmaqla öyrənə bilərsiniz. Regionların ünvanları və əlaqə nömrələri. Və eyni zamanda Dövlət İmtahan Mərkəzi tərəfindən Abituriyent Məsləhət Mərkəzi yaradılmışdır. Həmin məsləhət mərkəzləri isə bir neçə ali təhsil müəssisəsində fəaliyyət göstərir. Həmin ali təhsil müəssisələrinin ünvanları və əlaqə nömrələri göstərilmişdir. Abituriyentlər elektron ərizələrini təsdiq edən zaman ekranın sağ küncündə məlumatlar göstərir ki, kimlər sənəd qəbul komissiyasına müraciət etməlidirlər. Həmin şəxslər qeyd etdiyim sənədləri toplayaraq öz elektron ərizələrini təsdiq edə bilərlər.